Göyçayda içərisində malqarı olan tövləni qəsdən yandıran və əvvəllər işlədiyi mağazadan oğurluq edən şəxslər saxlanılıblar. Belə ki, rayonun Qarabağlar kəndi ərazisində kənd sakininə məxsus tövlənin çardaq hissəsindəki ot bağlamalarının və içərisində olan 12 baş iri buynuzlu malqaranın yanaraq tələf olması barədə polis əməkdaşlarına məlumat daxil olub. İlkin araşdırma zamanı yanğının qəsdən törədildiyi və vətəndaşa ümumilikdə 58 min manata yaxın maddi ziyan dəydiyi müəyyən edilib. Göyçay rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən istintaq və əməliyyat axtarış tədbirləri nəticəsində cinayət hadisəsini törətməkdə şübhəli bilinən zərər çəkənin həmkəndlisi Seymur Piriyev saxlanılıb. O əməlini etiraf edib və əvvəllər şəxsi münasibətlər zəminində zərər çəkənlə aralarında yaranan narazılığa görə ona məxsus tövləni qəsdən yandırdığını bildirib. Faktla bağlı Göyçay rayon polis şöbəsində cinayət işi başlanıb. Seymur Piriyev təqsirləndirilən şəxs qismində istintaqa cəlb olunub. Məhkəmənin qərarı ilə onun barəsində həbs qəti imkan tədbiri seçilib. Şöbə əməkdaşları tərəfindən keçirilən digər əməliyyat tədbiri nəticəsində isə mağazadan oğurluq etməkdə şübhəli bilinən Elçin İskəndərov və Rövşən Zamanov saxlanılıblar. Araşdırma zamanı məlum olub ki, əvvəllər həmin mağazada işləyən Elçin İskəndərov tanışı Rövşən Zamanovla birlikdə son 2 ay ərzində bir neçə dəfə həmin obyektə daxil olaraq oradan ümumi dəyəri 9 min manatdan artıq olan tütün məmulatları və digər əşyaları oğurlayıblar. Açarım var idi, gelmişim. Evvel orada işlemişim. Açar mende kalmıştı. İşten çıkandan sonra. Açıp rahat girip çıkardım. Faktla bağlı cinayət işi başlanılıb. Saxlanılan şəxslərin ətrafında əməliyyat istintaq tədbirləri davam etdirilir.